Azərbaycanda Cəllad Mircəfər Bağırovdur. Cəllad başı və Mircəfər Bağırov deməli 17-18-ci illərdən insan sata-sata, insan qıra-qıra vəzifəyə gəlib çatmış, Azərbaycan ÇK-sının sədri olmuş, daxili işlər komissarı olmuş, sonra Mərkəzi Komitənin katibi olmuş bir insandır. Bu onun türmə şəklidir, zindan şəklidir. Və görürsüz gözləri dədir. Ona görə həmişə adi vaxtı gözlük taxırdı. Amma indi heç gözlük taxmağa belə imkan vermiblər. Xruşovun dövrüdür, məhbus şəklidir. Cəllatların ən böyüyü budur. İndi çox təəssüf ki, bu saat bəzi insanlar buna bəraət verməyə çalışırlar. Ən müxtəlif səbəblərlə. Məsəl üçün, burada ən böyük bunun xeyrinə olan fikirlərdən biri budur ki, bəs Mircəfər Bağırov 1943-cü ildə Azərbaycanlıların Orta Asiya sürgün olunmasının qarşısını aldı. Ondan sonra Mircəfər Bağırov iki Azərbaycanın birləşməsinə çalışırdı. 47-ci il. Ancaq gəlin bir baxaq, bir soyuq başdan düşünək. Birinci Mircəfər Bağırov heç vaxt Stalinin icazəsi, razılığı olmadan heç bir işi görə bilməzdi. O çox gözəl bilir ki, 43-cü ildə əgər Azərbaycanlıları sürgün eləsəydilər, o burada kimə rəhbərlik eləyəcəkdi? Elədi. Onun artıq rəhbərliyi bitirdi burada. Ondan sonra o bilirdi ki, əgər iki Azərbaycan birləşsəydi, Güney Azərbaycan və Kuzey Azərbaycan, onun da rəhbəri bu olacaqdı. Və təbii ki, özünün şəxsi marağı var idi bu işdəki və ona görə də bunlardan Yox, sui-istifadə eləyib. tutaq ki, yaxşı işlər olub. Bəli. Lap 90% yaxşı iş olub. Amma bayaqdan sən o şəkilini göstərdiyib danışdığın bizim ziyalı millətimizin qaymağı bunun əliylə məhv olunubdur. Deməli, Firidun bəy, mən bir faktı tamaşaçılarımıza çatdırım. Mən bu yaxında öyrəndim ki, deməli, o vaxt ki, NKVD deyirdilər də, Elə. ÇK NKVD-də, yəni Daxili İşlər Komissarlığında Mircəfər Bağırovun xüsusi otağı olub. Hətta onun nömrəsini də deyirlər ki, Mircəfər Bağırov orada otururmuş və dustaqların çox vaxtı onun yanına gətirirlərmiş, özü dindirirmiş şəxsən və özü bəzən istintaqlara qulaq asırmış. Və ümumiyyətlə ora girən bütün insanlar o rəhbər vəzifələrdə bayaqları biz adlarını çəkdik, rəhbər vəzifələrdə işləmiş insanlardır. Bunlar Mircəfər Bağırovun icazəsi olmadan, xəbəri olmadan bir nəfər belə tutulmuyor. Elədi. Və əksinə bunların əksəriyyətini tutduran şəxsən Mircəfər Bağırov özüdür. Çünki onlar Mircəfər Bağırovun keçmişi haqqında bir çox həqiqətləri bilirdilər. Və təbii ki, burada siyasi məsələ də var. Mən bayaqları dedim. Məsəl üçün Stalin, Orjonikidze qruplaşmaları var idi. Burada Barovun da tərəfdarları var idi. Ondan sonra Ruhullah Axundovun, Əli Heydər Qarayevin və s. O bütün siyasi rəqiblərini götürdü. Rauf bəy, şəkilləri qoy gəlsin şəkillər. Bayaqdan Ədalət bəy söhbət eləyirsən, mən də qıymıram müdaxilə eləyim. Yəni söhbətimizin axırında vaxt qalsa mən bunun üzərində dayanacağam. O tələbələri ki o ümidlə göndərirsən, getsin xaricdə oxusun, gəlsin millətə, dövlətə xidmət eləsin. O qayıdandan sonraki onları əslində soyqırım da, ziyalının soyqırımı da elə olur da. Onları qırıb çatıb milləti bugünə salanlar Bak budur. Ata kişi, Ağa Səlim. Bu saat buna beraat edilen vermək isteyenler var. Bunun ahlakı hakkında da oldukça menfi Rauf fikirler bəy, şəkli qoy qalsın ekranda. Ağa Səlim Ata kişi general idi. Əlyazmalar İnstitutundan, indiki Əlyazmalar İnstitutundan üzbəüzdə yaşayırdı. İndi də evi də durub. Minlərlə insanın məhv olmasında xüsusi rolu var. Mircəfər Bağırovun nökərlərindən biriydi və onun tapşırıqlarını hamısını danışıqsız yerinə yetirirdi. Bunu da Bağırovla Və bu tutdular. türmə şəklidir, onun zindan şəklidir. Bağırovla tutdular da bunu da. Bağırov tutulanda bu da tutuldu. Ama bunu neyse güllelemediler.
Bu sonra qaldı. Daxili işlər komissarı işləyib, Bağırov Mərkəzi Komitənin katibi olanda. İndi əsas, bunlar hamısı indi göstərilənlər cəllatlardır. Deməli, birbaşa şəxsən məhbuslara öz əli ilə cəza vermiş insanlardır. Tutturduq, ziyalıları tutturublar. Beriya. Beriya SSR-i deməli Daxili İşlər Komissarı idi və düzdür. İndi Beriyanın özünə də bəraət verməyə çalışanlar var. Məsəl üçün, mən bunun oğlunun kitabını oxumuşam. Mən Lavrenti Beriyanın oğluyam. Belə bir kitab yazıb. Yeri gəlmişkən, mən bu yaxında Peterburqda olanda elə verilişimiz başlayanda dedim. Peterburqun kitab mağazalarına girdim. Beriya, Stalin repressiyalarına bu saat Rusiyada ciddi şəkildə bəraət verilir. Və bu məni çox təşvişə saldı açığı. Və güya bu Rusiyaya çox lazım imiş.